Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İdadi Vətən müharibəsində iştirak etmişdi. Hətta səhvən onun şəhid olması ilə bağlı xəbər gəlmişdi. Modern az haber verir ki, bunu ötən gün erməni təxribatının qarşısını alarkən şəhid olan Gizir Vidadi Zalovun əmisi Məhəmməd Zalov deyib. Vidadi özünün döş nişanını şəhid döyüş yoldaşına taxdığı üçün adı Sumqayıt şəhidlərinin sırasında çıxmışdı. 3 gün sonra Vidadi anasına zəng edib, sağ salamat olduğunu bildirdi. Şəhidin əmisi bildirib. Qeyd edək ki, ötən gün Laçın istiqamətində Ermənistan ordusunun təxribatlarının qarşısını alarkən şəhid olan hərbiçilərimizdən biri Gizir Zalov Vidadi Nizami oğludur. Zalov Vidadi Nizami oğlu 17 İyul 1965-ci ildə anadan olub. O, Abşeron rayonunun Saray qəsəbəsində böyüyüb başa çatıb. Atası Nizami Zalov vaxtilə Saray qəsəbəsində safhoz direktoru işləyib. Sosial şəbəkələrdə yayılan məlumata görə Vidadi Zalov Azərbaycan Dövlət İqtisad Universitetinin məzunu olub. 2003-2007-ci illərdə Maliyyə Fakültəsində təhsil alıb. Şəhid Gizirin iki övladı yadigar qalıb. Allah rəhmət eləsin.